Azərbaycanın İrandakı səfirliyinə hücumla bağlı təqsirləndirilən şəxsin hökmü yaxın günlərdə veriləcək. Bu barədə İranın Ədliyyə və Məhkəmə Sisteminin Beynəlxalq Məsələlər üzrə Muavini, İnsan Hüquqları üzrə Ali Şurasının katibi Kazım Qəribabadi bildirib. Xatırladaq ki, 2023-cü il yanvarın 27-sində Azərbaycanın Tehrandakı səfirliyinə terror hücumu olub. Terroru törədən İran vətəndaşı Yasin Hüseynzadə Kalaşnikov markalı avtomat silahından mühafizə postunu yararaq Mühafizə xidmətinin rəisi Orxan Əskərovu qətlə yetirilib. Səfirliyin mühafizə xidmətinin iki əməkdaşı da hücumun qarşısını alarkən yaralanıblar. Bundan sonra Azərbaycanın Tehrandakı səfirliyinin diplomatik fəaliyyətini tamamilə dayandırıb, ölkədəki bütün diplomatlarını çağırıb.